Assambleya stal avtoritetli. Sahibə Qafarovanın rəhbərliyi ilə Milli Məclisin nümayəndə heyəti Rusiyanın Sankt-Peterburq şəhərində Müstəqil Dövlətlər Birliyi Parlamentlərarası Assambleyanın yaz sessiyasına qatılıb. Nümayəndə heyətinin tərkibində iştirak edən millət vəkili Arzu Nağıyev Azərbaycanın Qarabağla bağlı reallıqlarının gündəmə gətirilib, beynəlxalq arenada səsləndirilməsi baxımından iki günlük səfərin nəticəsini yüksək qiymətləndirir. Düşünürəm ki, çox mühüm əhəmiyyət kəsb edəmir səfər idi. Əsas məsələ ondan ibarətdir ki, MDB Parlamentlərarası Assambleyanın iclasında tək MDB səviyyəsində deyil, eyni zamanda Avropa Birliyinin, eyni zamanda Avropa Parlamentinin nümayəndələri də onlayn şəkildə iştirak edir. Hər bir iclas demək olar ki, yəni dünya səviyyəsində müzakirəyə çıxarılır. Buna görə də bu proseslərdə iştirak etmək çox ciddi hazırlıq tələbidir. Buna görə də həm xanım Qafarovanın çıxışları, konferansdakı çıxışı, eyni zamanda hər bir parlamentarinin, hər bir deputatın müəyyən sesiyalarda iştirakı da mühüm əhəmiyyət kəsb edir. Təmsil elədiyim, məsələn, mənim qurumlardan biri MDB Parlamentarası Assambleyanın Təhlükəsizlik Komitəsidir. Təhlükəsizlik Komitəsində demək olar ki, regional təhlükəsizliklə bağlı bütün proseslər, yeni-yeni layihələrin qəbul edilməsi məsələsi çox mühüm məsələdir. Çünki burada mənfur qonşularımız da iştirak edir, onların da öz təklifləri var. Bundan başqa müxtəlif sessiyalarda deputatlar öz sessiyalarına uyğun olaraq çıxışlar edir. Yəni, həmin çıxışlarda da erməni tərəfin nümayəndələri də iştirak edir. Məsələn, ermənilər təhkidlə son vaxtlar əsir girovlarla bağlı, əsirlərlə bağlı məsələni qabardırlar. Bunun qarşısının alınması çox mühüm məsələdir ki, Azərbaycan konkret olaraq ortaya qoyur bu nə məsələdir. 44 günlük müharibədə, məsələn, 10 noyabr sazişindən sonra nələr baş verib, bunlar əsir deyil, bu məsələlərdir. Sonra son vaxtlar Azərbaycanda və dünyada qənimətlər parkının açılması məsələsi çox mühüm məsələ olduğuna görə bunu ortaya qoydular. Güya burada insan haqlarının tapdalanmasından söhbət gedir. Bunun qarşısını almaq üçün çox müvafiq addımlar atıldı. Ümumiyyətlə, Ermənistanın spikerinin xoşa gəlməz çıxışları, hansı ki Azərbaycanı yenə nədəsə təqsirləndirməyə çalışırdı, xanım Qafarovanın çıxışları bunun demək olar ki qarşısını aldı, faktlarla, argumentlərlə ortaya qoyulmuş məsələlərdir. Yəni bu proseslər çox mühüm məsələdir. Azərbaycan reallıqlarını parlamentarilər səviyyəsində, dünya səviyyəsində çatdırmaq, yəni baxmayaraq ki bu MDB dövlətləri parlamentarası assambleyadır, lakin ümumən bunu təşkilatçılarının biri də Avropa parlamentarası assambleyadır. Yəni Avropa parlamentinin özü iştirak edir. Burada Minsk qrupunun üzvlərini təmsil edən dövlətlər iştirak edir. Bunların hamısı nəzərə alınaraq düşünürəm ki, çox ciddi hazırlıq tələb edən bir görüşlər idi. Bu da düşünürəm ki, öhdəsindən gəlindi. Arzu mən bir son sual da verək. Xanım Qafarova iki tərəfli görüşlərdə və konfransda çıxışında mina xəritələrinin Azərbaycana təhvil verilməməsi məsələsini qaldırdı və bu məsələyə iştirakçı dövlətlərin təpkisi necə oldu? Düşünürəm ki, xanım Qafarovanın görüşləri bildiyiniz kimi ilk görüşü Qırğızstan, sonra Qazaxıstan, Özbəkistan, Moldova, indi də Rusiya Federasiyasının federal Məclisinin rəhbəri Matviyenko ilə görüşlər. Bütün bu görüşlərin hamısında Azərbaycan üçün ən mühüm məsələ olan, yəni bugün 44 günlük müharibədən sonra hərbi əməliyyatlar dayanıb. Lakin böyük köçün qayıtması üçün minalardan təmizlənmə məsələsini o qabartdı. Və bu qabarma ilə də yaxın bir yerdə həmin köçün başlanması üçün ən əsas məsələ minalardan təmizlənmə məsələsidir. Minalardan da təmizlənmək üçün bir daha Ermənistana təzik edilməsi, bu dövlətlərin mütləq şəkildə əgər doğrudan da insan haqlarından söhbət gedirsə, yüzə yaxın cəmaatın və vətəndaşın həlakı ilə bağlı, ölməsi ilə bağlı bu məsələləri xanım Qafarova öz çıxışlarında dəfələrlə qeyd etdi və düşünürəm ki, bu da çox mühüm məsələdir.